Hər yerdə bu 2-yədir, 1.50-yədir Teymur Store-da 1 manatlıq qara sabun. Bunun özəlliyini yaxşı deyim. Üzüm kökündəndir. Saç tökülmənin qarşısını alır, tədricən də qaraldır. Baxın görün nə qədər kley seçimi var. Ana bala kleyi A, B. Sonra bunun bir başqa variantıdır bu dəmir. Bunlar hər cürəsi var bizdə bax. Sırf şüşə üçündür bax bu. Şüşəni bax qopmuş vazanın altına falan yapışdırır. Bax bu da Teymur Store-da var. Bu da onun lazeridir. Bunun bax göstərib baxın. Görürsüz? Bunu vurursan işıqla daha tez quruyur onun kleyi. Qopmuş vazanın altı, misal üçün nəyisə şüşə yapışdıran kleydir. Sonra bir manata qurbağa kleyin balacası. Sonra bax buna bax. Kleylərimiz svarka kleyi buna bax. Kley seçimində gör nə qədər var. Bax. İran kleyi. Sonra su kleyi. Su gələ-gələ suyun qarşısını alır da, yəni misal üçün qonşuya zada damanda. Sonra bax kley seçimi bizdə çoxdur. Bax bu da var. Sonra buna bax. Su gələ-gələ hətta suyun qabağını alan kleydir. 1 manatdır bizdə. Sonra ayaqqabı kleyidir. Buna bax. Ayaqqabı biraz gec quruyur. Üstünə nəsə ağır şey qoyursan hazır. Yəni super top. Şüşə çatı aparan kleydir. Bax bu da bu test eləmişik, işə yarayır. Teymur Store səhifəsindədir. Ünvanı paylaşın, kimə kley lazımdır. Gəlsin, Əhməddə yerləşir. Bu 81 düz yanımızdan getdi. 36-dır. Bizim yanımızdan gedir hamısı. Teymur Store mağazasıdır. Ünvan bax görürsüz 36 81 getdi. Bax mağazamız da budur. Sərhədçi İdman kompleksinin yanında yerləşirik. Əhmədlidə. Düz yanında KTV-yə də yaxınıq. Sağ olun.